Saatlıda qətl törədilib, qonşular arasında düşən mübahisə sonda ölümlə nəticələnib. Qanlı hadisə rayonun Qaranuru kəndində baş verib. Kənd sakini 1965-ci il təvəllüdlü Qardaşov Paşa Tofiqoğlu, qonşusu 1989-cu il təvəllüdlü Əliyev Faris sahib tərəfindən bıçaqlanıb. Yaralı xəstəxanaya çatdırılarkən yolda keçinib. Hadisə şahidlərinin dediyinə görə tərəflər arasında bir neçə gündür ki mübahisə davam edirmiş. Nəticədə günlərdir davam edən mübahisə tərəflərdən birinin qətlə yetirilməsilə nəticələnib. Meyit müayinə olunmaq üçün aidiyyat üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.